Vətən yolunda canından keçən qəhrəmanlarımızın yaşadılması, onların xatirəsinin əziz tutulması hər birimizin vəzifə borcudur. Alı Mustafayev də belə unudulmaz qəhrəmanlarımızdan biridir. Ağstafa rayon Heydər Əliyev mərkəzində Milli Kino Mərkəzi və Ağstafa Regional Mədəniyyət İdarəsinin birgə təşkilatçılığı ilə Azərbaycanın milli qəhrəmanı Alı Mustafayevin 70 illiyinə həsr olunan tədbir keçirilib. Milli qəhrəmanımız haqqında çəkilən sənədli filmin nümayişi olub. Azərbaycanın milli qəhrəmanı Alı Mustafayev 1952-ci il aprelin 14-də Qazağın Qazaqbəyli kəndində dünya göz açıb. Milli qəhrəmanımızın anadan olmasından 70 il keçir. Onun həyatı və jurnalist kimi fəaliyyəti gənc nəsillər üçün bir nümunədir. Alı Mustafayevin həmkətlisi, el şairi Yasin Cavan, Ağstafa rayon Heydər Əliyev mərkəzində təşkil edilən tədbirdə qəhrəmanımızın haqqında xatirələrindən danışdı və ona həsr etdiyi şeirini söylədi. Mən 5 il öncə Alı Mustafayevin 65 illiyi münasibəti ilə Mədəniyyət Nazirliyinin Kinematografiya Şöbəsi tərəfindən Alı Zirvəsi sənədli filmi çəkmişdim. O film nümayiş olunacaq və bildiyimiz kimi Alı həm də şairdir. Alının yaradıcılığından Ağstafanın şagirdləri gözəl bir kompozisiya hazırlayıblar. Milli Kino Mərkəzi hər zaman şəhidlərin xatirəsini əbədləşdirmək üçün kompleks şəklində, layihə şəklində tədbirlər keçirir və bu gündən sonra sabah Yevlax televiziyasında qeyd olunacaq, sonra Gəncədə qeyd olunacaqdır. Daha sonra kino rejissor Kəmalə Musazadə çəkdiyi Alı Zirvəsi sənədli filmi tədbir iştirakçılarına nümayiş etdirildi. Kino rejissor gələcək planlarından da danışdı. Təkcə bu film yox, ümumiyyətlə milli qəhrəmanlar haqqında Mədəniyyət Nazirinin tərəfindən, Salama Studiyasının tərəfindən 100-dən çox sənədli filmlər çəkilibdir. Növbəti filmi çəkmək üçün mən yenə Ağstafaya, Qazaxa gələcəm. Vətən müharibəsinin qəhrəmanı Azər Yusifli'dən film çəkəcəm və Qazağın 52 şəhidi haqqında yeni bir böyük bir layihəyə başlayacağım. Milli qəhrəman Alı Mustafayevin bacısı Bəsti Yaqubova həm filmə görə, həm də tədbirə təşrif buyuran insanlara təşəkkürünü bildirdi. Bugün mən qürur duyuram qardaşımla belə bir möhtəşəm Heydər Əliyev mərkəzində onun 70 illik yubileyi qeyd olunur. Sevinirəm ki, Alının bu 70 illik yubileyi qələbəmizdən sonra sanki bizim ürəyimizdən bir tikan çıxartdı. Öz prezidentimizə təşəkkür edirik. Belə qələbəni bizə nəsib elədi ki, şəhid ailələrinin sanki ürəyinə su səpildi. Sonra Ağstafa şəhər 1 nömrəli orta məktəbin şagirdləri Alı Mustafayevin şeirlərindən ibarət kompozisiya nümayiş etdirdilər. Ağstafalı aşıqlar onun şeirlərini ifadə etdilər. Bəhruz Musayev, Ağstafa.